Azərbaycanın məşhur opera müğənnisi. Əsl adı Murtuza Məşədi Rıza oğlu Məmmədov olan bilbil. O 22 iyun 1897-ci ildə Şuşa yaxınlığında hazırda Xankəndinin cənub ərazisi olan Xanbağı adlanan yerdə anadan olmuşdur. 1907-ci ildə bilbil Şuşa mollaxanasında musiqi təhsili almağa başlamışdır. 1909-cu ildə bilbil Gəncəyə köçür. Burada gənc xanəndənin şöhrəti başlayır. 1911-ci ildə onu Tiflisə ictimai yığıncaqlar keçirilən rəy binasında çıxışa dəvət edirlər. Burada o məşhur Gürcü mühəndisi ilə tanış olur. Səhnə fəaliyyətinə 1916-cı ildən başlamışdır. 1920-ci ildən Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti olmuşdur. Fəaliyyətinin ilk illərində Zeyir Hacıbəyevun Leyli və Məcnun Əsli və Kərəm operasında oynamışdır. 1927-ci ildə Bakı Konservatoriyasını bitirmişdir. Təhsilini davam etdirmək üçün dövlət xətti ilə İtaliyanın Milan şəhərinə getmişdir. 1931-ci ildə Milan Konservatoriyasını bitirib Azərbaycana geri dönmüş və Azərbaycan Dövlət Konservatoriyasında dərs deməyə başlamışdır. 1957-ci ildə keçirilən 6 İmumtürk Moskva Festivalında Şərq xalqlarının klasik oxuma müsabiqəsinin münsiflər heyətinə sədrlik etmişdir. 1961-ci il iyul ayında Şuşa şəhərində keçmiş Şuşa Real Məktəbin salında konsert verib. Bu konsert Bülbülün Şuşadakı axırıncı konserti idi. 26 sentyabr 1961-ci ildə Bakı şəhərində vəfat etmişdir. Məzarı 1-ci Fəxri xiyabandadır.